Bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Şəmkir rayon icra hakimiyyətinin sabiq başçısı Alimpaşa Məmmədovun cinayət işi üzrə növbəti məhkəmə prosesində dövlət ittihamçısı ittiham aktını elan edib. Salam dəyərli izləyicilər. Videonu bəyənib kanala abunə olun ki, videodan daha çox insan məlumatlansın. Öncədən təşəkkürlər. Axarazın məlumatına görə, Hakim Nural Əliyevin sədirliyi ilə keçirilən iclasda Məmmədov elan olunmuş ittiham üzrə epizodların bir çoxunu qəbul edib. Məhkəmədə məlum olub ki, sabiq icra başçısının oğlu zalda əyləşib. Hakim qeyd edib ki, o cinayət işi üzrə şahid qismində tanınır. Daha sonra Məmmədovun oğlu məhkəmə zalından çıxarılıb. Səbəb etirazını qəti şəkildə bildirməsi göstərilir. Məhkəmənin növbəti iclası dekabrın 15-də davam etdiriləcək. Xatırladaq ki, Məmmədov ötən ilin aprel ayında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks əməliyyat istintaq tədbirləri nəticəsində həbs olunub. Onun barəsində Cinayət Məcəlləsinin 179.4-cü, 193.1.3.2, 308.2, 311.3.2 və 311.3.3-cü maddələri ilə ittiham irəli sürülüb və məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.